Mənim boynumda ağrılar var. O qulağım tutulur, başım ağrıyır sonra da. Qulağıma verir, sonra başım ağrıyır. Neçə yaşın var? 71. Maşallah. Ağrılar neçə vaxtdır? Ağrılar neçə vaxtdır? Xeyli olar, birdən tutur, birdən buraxır, belə vəziyyətdir də. Belə vəziyyətdir. Bu dəqiqə doktor deyəcək vəziyyətlə. Samir bəy, onun ağrıları miqren ağrılarına uyğun gəlir. Boyun nahiyəsindən qalxır ağrı başa və külək olanda, ondan sonra ac olanda, yuxusuz olanda, çox yorğun olanda, əsəbləşəndə, xanımlarda da menstrual sikl, yəni aybaşı önündə, sonunda, ən çox önündə bu ağrılar başlayır. Və ağrılar get-gedə şiddətlənir və müalicə elədir. İynə dərmanla da müalicəsi yox, dediyimiz kimi miqrendir. Onu da hər zaman deyirik ki, tovuz nə idi? Bakıda Doktor Seyfəddin klinikasında baş ağrılarından insanları azad eləyirik. Mən